Bugün İmza Sosial İnkişafa Dəstək İctimai Birliyinin təşkilatçılığı ilə Ulu Öndərin 100 illiyinə həsr olunmuş Heydər Əliyev Böyük Lider adlı beynəlxalq konferans keçirilib. Tədbirdə əvvəlcə Azərbaycanın dövlət himni səsləndirilib, ümumili lider Heydər Əliyevin və ölkəmizin müstəqilliyi, ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş şəhidlərimizin əziz xatirələri bir dəqiqəlik sükutla yad olunub. Sonra Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyətindən bəhs edən sənədi film nümayiş etdirilib. Beynəlxalq konfransda İmza İctimai Birliyinin sədri Xəyyam Əsgərov açılış nitqi ilə çıxış edib. Qurumun rəsmisi Elnar Məmmədlinin moderatorluğu ilə davam edən konferans Milli Məclisin deputatları siyasi ekspertlərlə yanaşı, dünyanın müxtəlif ölkələrindən Azərbaycanda çalışmış səfirlərin çıxışı ilə davam edib.